Nigeriyada Amerika Birleşmiş Ştatları səfirliyinin əməkdaşları qətlə yetirilib. Amerika diplomatik missiyasının nümayəndələrinə Anambra ştatında terror hücumu olub. Silahlı şəxslər humanitar yardım məqsədi ilə Oqbaru bölgəsinə gedən səfirlik işçilərinə ateş açıblar. Nəticədə 4 nəfər həlak olub, bir neçə nəfər yaralanıb. Digər terror aktı Plato ştatında olub. Kəndlərə hücum zamanı azı 30 nəfər qətlə yetirilib. Onlarla adam yaralanıb. Bir neçə sakin isə girov götürülüb. Silahlı şəxslər daha sonra evləri talan edərək yandırıblar. Hücumu Boko Haram silahlılarının törətdiyi ehtimal edilir.